Xalq Cümhuriyyəti və onun tarixi bizim şərəfli tariximizdir. Xalq Cümhuriyyətinin tarixinə, onun keçdiyi yola Azərbaycanda böyük hörmət və izzətlə yanaşılır. Ulu öndər Heydər Əliyev zamanında Xalq Cümhuriyyətinin tarixinin tədqiq olunmasına əlaqədar müvafiq tövsiyələr vermişdi. Buna uyğun olaraq Milli Elmlər Akademiyasının tarix institutu çox dəyərli, sambalı tədqiqat işləri ortaya qoymuşdur. Eyni zamanda Ulu öndərin özünün iştirakı ilə Xalq Cümhuriyyətinin yaranmasının 80 illiyi ilə əlaqədar Milli Məclisdə böyük dinləmələr keçirilmişdi və Ulu öndər öz çıxışlarında Xalq Cümhuriyyətinə, onun fəaliyyətinə yüksək dəyər vermişdir və onun verdiyi dəyəri bugün Prezidentimizin Xalq Cümhuriyyətinin 100 illiyi ilə əlaqədar imzaladığı sərəncam və bu sərəncamdan irəli gələn vəzifələr və onun yerinə yetirilməsi bütövlükdə Azərbaycan tarixində, dövlətçilik tariximizdə Xalq Cümhuriyyətinin yeri və rolu haqqında samballı bilgilərin əldə olunmasına, onun dəyərinin verilməsinə çox böyük təsir göstərmişdir, çox böyük töhfə vermişdir.